Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin əməkdaşları Milli Mətbuat Günü münasibəti ilə şəhid jurnalistlərin ailə üzvlərini ziyarət ediblər. Xidmətin rəis mavini general-leytinant Mayıl Şahverdiyev və xidmətin bir qrup əməkdaşları 1-ci Qarabağ müharibəsi şəhidi jurnalist Kazım Ağa Kərimovun vaxtı ilə yaşadığı evə gələrək onun ailə üzvlərinə baş çəkiblər. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəis mavini general-leytinant Zaur Abdullayev, xidmətin Binəqədi rayon idarəsinin rəisi polkovnik-leytinant Nicat Həsənov və digər rəsmi şəxslər şəhid jurnalist Məhərrəm İbrahimovun vaxtı ilə yaşadığı evə gələrək ailə üzvlərinə baş çəkiblər. Şəhidin büstü önünə gül dəstələri düzərək ruhuna dərin ehtiramlarını bildiriblər. General-leytinant Zaur Abdullayev və xidmətin digər əməkdaşları şəhidin ailə üzvləri ilə birgə Məhərrəm İbrahimov barədə xatirələrini bölüşüb, onun qısa lakin mənalı ömür yolunu bir daha nəzərdən keçiriblər. General-leytinant Zaur Abdullayev Milli Mətbuat Günü münasibəti ilə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Sumqayıt Şəhərbaş İdarəsinin rəisi general-mayor Natiq Qarayev və xidmətin bir qrup əməkdaşı şəhid jurnalist Siraj Abuşovun ailə üzvlərini ziyarət ediblər. Görüşdə iştirak edənlər ordumuzun vətən müharibəsində göstərdiyi qəhrəmanlıqlardan, dövlətimizin şəhid ailələrinin sosial müdafiəsinin gücləndirilməsi üçün gördüyü işlərdən danışıb, Siraj Abuşov barədə xatirələrini bölüşüblər.